Azərbaycan ərazilərinin minalardan təmizlənməsi son dərəcə vacib məsələdir. Bunu Riala müsahibəsində Azərbaycanda səfərdə olan müqəddəs taxtacın Türkiyə və Azərbaycan üzrə nunsisi Marek Solçinski deyib. Marek Solçinski, Heydər Əliyev Fondunun Romada, eləcə də Vatikanda dünya irsinin qorunması ilə bağlı həyata keçirdiyi geniş miqyaslı işlərdən də danışıb. Mənim Azərbaycana gəlişimin məqsədi 2-ci beynəlxalq humanitar mina fəaliyyətində iştirak etməyimlə bağlıdır. Bilirəm ki, bu Azərbaycan üçün çox vacib problemdir, xüsusilə azad edilmiş ərazilər üçün. Bu, eyni məsələlər baxımından eyni problemdir. Həm də təkcə Azərbaycan üçün yox, bu bir sıra ölkələr üçün də vacib problem kimi qalmaqdadır. Biz Heydər Əliyev Fondu ilə əməkdaşlıqdan çox məmnunuq. Vatikandakı bir sıra mədəni və tarixi abidələri bərpa edirik. Biz bu fondun fəaliyyətindən qürur duyuruq. Bizim əməkdaşlığımız çox faydalıdır. Bu çoxlu imkanlarla qarşılaşmaq deməkdir. Bəzi vaxtlarda Mehriban xanım Əliyeva Romaya gəlib, bizim ali nümayəndələrlə görüşüb. Azərbaycan Respublikasının prezidentinin də səfərlərini, onun keçirdiyi görüşlər zamanı abidələrin bərpası məsələsinin müzakirə olunduğunu xüsusi qeyd etmək istəyirəm. Azərbaycanda səfərdə olan Vatikanın Türkiyə və Azərbaycandakı nunsisi Marek Solçinski Qafqaz Müsəlmanları İdarəsinin sədri ilə görüşüb. Görüşdə müqəddəs taxtacın dövlət katibi, kardinal Pietro Parolinin ölkəmizə nəzərdə tutulan səfərinin detalları müzakirə olunub.